Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu gün sizi Masazır qəsəbəsindən salamlayıram. Masazırda Yoncalıq ərazisində 2 sot torpaq sahəsində sizə bir mərtəbəli 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Dəyərli izləyicilər, evimiz satışa yeni çıxıb, hələ təmir tamamlanma işləri sonlanmaq üzrədir. Tez gəlmişik, çəkiliş eləyək ki, bizim səhifədə, bizim kanalda ev axtaran müştərilər bu evi görsünlər. Əgər bəyənirlərsə, buyursunlar, gəlsinlər, bu evə sahib olsunlar. Dəyərli dostlar, dəyərli izləyicilər, 2 ədəd eyni stil ev idi. Biri satılıb, biri qalır. Baxın, bu ev hal-hazırda satışdadır. Bir mərtəbəli 3 otaqlı həyət evidir. Həyətinə rahat avtomobil daxil olur. Burada söhbətgah hazırlanıb, bisetkası düzəldilib, qaz, su, işıq, kanalizasiya, bütün kommunallar hamısı qaydasındadır. Məhəlləsini sizə göstərim dəyərli dostlar. Bax, buradan marşrut keçir. Bax, bu yoldan 10-17-nin yanından marşrut xətti keçir. Burada marketi var, məktəb yaxınlıqdadır, hündür ərazidədir, havalı yerdir, nəmişlik olan yer deyil dəyərli dostlar. Kombi sistem, qaz, su, işıq, bunlar hamısı çəkilib. Evdə yeni təmir olunur. Hələ ki tamamlanma işləri sonlanmayıb. İndi evin için otaqlarını mən sizə göstərəcəm. Evin podvalını sizə təqdim edeyim. Baxın, evimizin belə bir quru podval hissəsi var gördüyünüz kimi. Qurudu podvalında rahat hərəkət etmək mümkündür. Yerdən kürsülüdür gördüyünüz kimi. Buradan sizə həyət yanı sahəsini bir daha göstərim. Baxın. Həyətinə də avtomobil daxil etmək olar. Qapısının ağzında da çöl tərəfdə də maşın saxlayıb evə daxil olmaq olar ki, heç kimə mane olmursan o halda. Deməli belə. Evimizin içində laminat, aboy və qapılar qalıb. O da müştərinin zövqünə uyğun vurulub təhvil verə bilər. Aboy, hansı rəng aboy istəsəz o rəng aboy vurulacaq. Hansı rəng laminat istəsəz o rəng laminat vurulacaq. Baxın, buradan gəldik. Sol tərəfdə yerləşir evimizin mətbəx hissəsi. Belə bir mətbəximiz var. 5 metrənin 2,80 ölçüsü var mətbəxin. Mətbəx mebelinin altı betonlanıb hazır vəziyyətdədir. Burada yerləşir evimizin qonaq otaq hissəsi. Ümumiyyətlə evin ölçüləri yaxşıdır. Yəni bir ailə rahat, sərbəst bu evdə yaşayıb keçinə bilər. Deməli, burada bir yataq otağımız var. Tam təmirli vəziyyətdə təhvil veriləcək. Tam qoşa daşla inşa edilmişdir. Evin dörd bir tərəfi qoşa daşdır. Evdə kərpicdən istifadə olunmayıb. Hamısı daşdır dəyərli izləyicilər. Baxın, buradan mən sizə göstərim. Bax, evin arxa hissəsidir. Sıvanıb, hər bir tərəfi sıvanıb, sıvaqla bağlanmışdır. Deməli, 2 yataq otağı, zal, mətbəx və sanuzeldən ibarətdir. Çox rahat, geniş bir həyət evidir. Deməli, evimizin qiyməti 70 min manat təklif olunur. 70 min manat startlı qiymətdir. Real müştəri olsa, qiymətini danışıb razılaşmaq mümkündür. Ümumiyyətlə kanalda hər qiymətə bina, həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.